diqqəti cəlb edən xəbərlərdəndir. Rusiya hərbçisi öz komandirlərini partladıb Ukrayna tərəfinə keçib. Yəni, bunca, belə deyək də, qəddarlıq var. Yəni, həm müharibədən narazıdır, həm komandirindən narazıdır, həm atacağı addımı da öncədən planlayıb dəyərli izləyicilər. Nə baş verib? Baş Kəşfiyyat İdarəsi uğurlu Akirit xüsusi əməliyyatının dediyimiz kimi istiqamətində barədə məlumat verib. Nəticədə Rusiyalı hərbçi Storm Z batalyonunun zabitlərinin qərargahını partladıb və Ukrayna tərəfinə keçib. Əskərin fotosunu izləyirsiniz. Xaçu Jit yaşamaq istəyirəm layihəsi çərçivəsində Akirit kod adı Rusiyanın Azadlığı Legionunun birgə əməliyyatı çərçivəsində Rusiya işğalçı qüvvələrinə qarşı təxribat həyata keçirilib. Əsas ifaçı FPV pilotsuz təyyarəsinin pilotu kimi xidmət edən Silver ləqəbli Rus əskəri olub. Bu barədə Ukrayna Kəşfiyyatı Baş İdarəsi məlumat yayıb. Silverin sözlərinə görə onun Ukrayna ilə əməkdaşlıq etmək qərarına Rusiya komandanlığı tərəfindən sistematik hərbi cinayətlər, o cümlədən onun bölməsində mühakimə olunmadan qətillər, döyülmələr və qəsblər səbəb olub. 2024-cü ilin qışında o, Rusiya Azadlığı Legionu ilə əlaqə yaradıb. Əməkdaşlıq dövründə isə Silver cəbhənin konkret sektorunda Rus qoşunlarının yeri, gücü və planları haqqında qiymətli kəşfiyyat məlumatları təqdim edib. Əməliyyatın kulminasiya nöqtəsi isə Storm Z batalyonunun qərargahına hücum olub, dəyərli izləyicilər. Hər şey bu prosesi daha da sürətləndirmək üçün olub. Sirzəmidə təxminən 15 nəfər Rus var imiş və bu otaqda batalyon komandirinin yatdığı çarpayının birbaşa üstündə boru keçirmiş və o girişin yanından küçəyə çıxırdı, deyir. Biz bu boruya 1-2 qumbar atmaq qərarına gəldik ki, onların yanında partlasınlar, deyə Rusiyalı hərbçi özü etiraf edib. Rusiya hərbçisi tapşırığı uğurla yerinə yetirdikdən sonra əvvəlcədən planlaşdırılmış marşrut üzrə qaçaraq Ukraynanın nəzarətində olan əraziyə keçib. O, Rusiyanın Azadlığı Legionunun əskəri olub və Putin rejiminə qarşı mübarizəni davam etdirmək niyyətindədir. Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsi isə xatırladır ki, hər bir Rusiyalı hərbçi könüllü təslim olmaq üçün mən yaşamaq istəyirəm dövlət proqramından yararlana bilər. Bu proqram hərbi əsirlərlə münasibət üzrə koordinasiya qərargahının himayəsi altında fəaliyyət göstərir. Xatırladaq ki, Sibir batalyonu və Rusiya Azadlığı Legionunun Rusiyalı könüllüləri Xarkov vilayətində yeni döyüşlərdə iştirak edən Rusiya ordusunun hərbçilərinə müraciət edərək onları öz tərəflərinə keçməyə çağırıblar. Ya da canlarını xilas etmək və hücumlarda ölməmək üçün təslim olurlar. Bu da bu istiqamətdəki açıqlamalardandır.